Martın 3-dən 9-una dək bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması qərarı tək şagirdlərə deyil, müəllimlərə, eləcə də pedaqoji kollektivə də aiddir. Bunu Real TV açıqlamasında Təhsil Nazirinin müşaviri Elnur Məmmədov deyib. O qeyd edib ki, qərar bütün dövlət və özəl ümumi təhsil müəssisələrinə, ali və orta ixtisas təhsili, peşə müəssisələri və məktəbdən kənar fəaliyyətlə məşğul olan bütün təhsil ocaqlarına aiddir. Nazirin müşaviri bildirib ki, bu müddət ərzində tibbi profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlər daha intensiv aparılacaq. Qeyd edək ki, Nazirlər Kabinetinin yanında operativ qərargah bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirə salınmasına dair qərar qəbul edib.